2008'də Akkor şirkəti tərəfindən, Akkor şirkəti tərəfindən xidməti müqavili ilə Almata şəhərinə göndərilmişəm. Məndən başqa digər əməkdaşlar da Azərbaycan vətəndaşları layihəyə cəlb olunub, lakin 2020-ci ilin sonuna qədər gecikmələrlə də olsa maaş almışıq. Yeni rəhbərlik təyin olunduqdan sonra yalanlarla bizim başımızı avladıblar, yəni maaşlarımızı vermirlər hal-hazırda. Yeni rəhbər təyin olunduqdan sonra Bulqar Süleymanov məni Qazaxıstanda çalışan, rəsmən çalışan digər əməkdaşları Zakir Qaralov, eks-prokuror Zakir Qaralov tərəfindən, yəni adından istifadə edərək təhdid edib ki, işdən azad olmağımız üçün. Etmədiyimiz təqdirdə bizi və bizə əziz olan, yəni yaxınlarımızı, ailə üzvlərimizi təhdid edib. Yəni, xəbərlilik bilavasitə edib. Biz buna razılaşmışıq, üzr istəyirəm, biz buna razılaşmışıq, işdən ərizəmizi yazmışıq. Təhdidlərə baxmayaraq, təhdid olunduğumuz üçün. Bizə söz verilmişdi ki, 3 gün ərzində maaşınız veriləcək, heç kim bundan sonra nə maaş verdi və yaxud da bizlə əlaqə çıxmadı işdən azad olduğumuzdan sonra. Biz akord vasitəsilə getmişik Qazaxıstan Respublikasına, lakin geri dönüş biletimiz, ev pulumuz, yəni maaşımız da belə ödənilmədi. Mən özüm 7 ay Qazaxıstan Respublikasında qalmışam. 1000 dənə çətinlikdən, 1000 dənə problemdən keçmişəm. Minnətdarım oradakı yəni tanınmış azərbaycanlılara, imkanlı azərbaycanlılar, onların sayəsində mən 7 aydan sonra evimə qayıtmışam, amma borcun xərcinə qayıtmışam. İndi gəlmişəm tələb eləməyim bir şirkətdən mənim pulumu versin. Ümumilikdə nə qədər vətəndaş zərər çəkib burada? Yüzlərlə vətəndaşdır. Bu yeni rəhbərlik təyin olduqdan sonra tam aciz olaraq, yəni üstəsindən gəlmir, tikintinin üstəsindən gəlmir. Qazaxıstan Respublikasında 2 dənə layihə alınıb, Gürcüstan Respublikasında isə 3 dənə layihə şirkətdən geri alınmışdı. Bu nə ilə bağlıdır? Bəli. Yəni səriştəsizlik və işin öhdəsindən gəlməmək. Şirkət rəhbərliyin işi ancaq bu dəqiqə ondan asılıdır ki, sənəd saxtalaşdırması, məsələn, Bires Buhalter mühasibatlıqda proqramında silmələr olmasıdır. Yəni hal-hazırda bu şirkət fikirləşmir ki, insanların maaşını ödəsin. Hətta mən neçə gündür gəlmişəm, neçə dəfə gəlmişəm, bizi qəbul eləmirlər. Elə bir insan yoxdur ki, bizi qəbul eləsin. Bir insan yoxdur. Mən 3 aydır məndən qabaq buradan qardaşım gəlib gedirdi. 3 aydır bunlar qəbul eləmirlər heç kimi. Aşağı üçün yox. Zakir Qaralov tərəfindən təhdid olunmuşsunuz, yoxsa başqaları da? Mənim Qazaxıstan Respublikasında olub, mən və digər əməkdaşlar təhdid olunmuşuq ki, işdən azad olaq. Mən burada gəlmişəm, əməyimin haqqını istəyim. Başqa bir şey istəməyə gəlməmişəm. Yəni, əmək haqqım, bilet pulum və evimin pulunu istəməyə. Bu ikisi məbləğlər deyil heç biri. Təhsil nə qədər borcu var şirkətin? Şirkətin buradadır, mənə borcu var. Burada işləmişəm, müqavilə əsasında getmişəm ora. Sonradan mən ofisialin işləmişəm Qazaxıstan Respublikasında. Orada da borcu var, burada da borcu var. Amma şirkət rəhbərliyinin ancaq bizi böhtanlarla, digər fakta əsaslanmayan böhtanlarla bizi, yəni şirkət böhtan atır bizi. Heç bir heç bir əsası olmayan bir böhtanlar deyil bizə. Başqa vətəndaşlar burada kim danışmaq istəyir? Buyurun, özünüzü təqdim edin öncədən. Şamo Bəylərov. Deməli, mən də haradasa 2017-ci ildən Özbəkistan layihəsində işləməyə çağırılmışam. 2019-da Özbəkistan layihəsində təhvil vermişik. Gəlmişəm, oradan getmişik Qazaxıstana. 2019-un, demək olar ki, iyul ayından 2020-ci il noyabr ayına qədər işləmişəm. 2020-ci noyabr ayında bizi hamımızı oradan göndərdilər evimizə ki, işlər dayandırıldı. Ondan sonra da noyabrdan bugünə qədər də akorda ayaq döyürük, maaşlarla qədər. Mənim haradasa 11 aydan çox maaşım durur. Gəlmə, nə qədər məbləğ edir? Təqribən mənim 27 min yarım eşim pulum durur və oğlum
Bəyəlor ölməmiş, o da Özbəkistanda işləyib. 19-cu ildə onun 2 ay yarım maaşı durur. 5300 manata qədər. Atabada kimimizin 32 min yarım üçün pulumuz durur. Və bu günə qədər də bir qəpik pul almamışam kortdan. Hansı hüquqi yollara başvurmuşsunuz bundan bağlı? Vallahi keçən həftə bir təqribən 15 gün bundan qabaq prezidentə məktub yazdıq, göndərdik. Və baş prokuror məktub yazdıq, göndərdik. Hələ bir cavab yoxdur. Bəs hansı məhkəmə instansiyası? Məhkəməyə getməmişəm mən. Yalan deyəm mən. Ancaq prokuror olmuşuq, bir də prezident. Sizə cavab verirlər. Məktub göndərin, bir cavab gəlin belə işlə. Burada görüşü kimlə tələb edirsiniz? Rəhbərin özündən, Orxan müəllim var bizə, adı kadro ondan. Yəni kimsə bir rəhbərsizlə görüşmək istəyirik. Deyim sizə ki, bəlkə bir 3 ay, 4 aydır ki, hələ bir insan gəlib bizi qəbul eləmir. Gəlir, yığışırdı hər həftə bura, bir həftədən bir, 15 gündən bir yığışırdı bu cür. Yəni, səs-küyü qaldırmırıq, sakitcə maaş tələb edirik. Hələ maaşımızı verənlər yoxdur. Nə də maaşla bağlı bir söz deyənlər yoxdur. Bizə ki, maaş sabah veriləcək, 10 gün sonra veriləcək və yaxud bir də sonra veriləcək. Bu qədər. Mən buradan bütün güc strukturlarına səslənirəm, xahiş edirəm. Aha. Ki bizi qəbul eləsinlər, bizim problemimizin həll olunmasına bizə kömək olsunlar. Bütün güc strukturları dedikdə Daxili İşlər Naziri Vilayət Eyvazova, Baş Prokuror Kamran Əliyev var, sonra Daxili İşlər Naziri Əli Nağıyev, sonra da Ombudsman Səbinə xanım Əliyevə xahiş edirəm, bizə kömək olsunlar. Buradan Mehriban xanım Əliyevə səslənirəm, Prezident İlham Əliyevə səslənirəm. Burada da müraciətiniz var, mən biləm. Xəbəriniz var da? Yox, ha, xəbəri var, məlumatım var, orada da araşdırma gedir. Burada yığışdırmağa ehtiyac yoxdur. 2020-ci ildə. İndi də 2020-ci il parır. Biz də 2019-da işləyib, 2019-cu il. Sözümüzü deyib, xahiş edirəm sonra. Sözümüzü demədiyimiz yer qalmayıb. Başqa hara deyək? Siz deyin bizə. Hal-hazırda orada araşdırma gedir də. Araşdırmanın nəticəsi gözləyir. Araşdırmanın nəticəsini mənə keçən il. Mən özüm yazmışam. Mən özüm yazmışam keçən il. Sizlə birlikdə olanlar dedi. Baş prokuraturaya da yazmışam, prezident aparatına da yazmışam, Mehriban xanıma da yazmışam. Araşdırmanı göndərib ki, gedin. Akord şirkətlər qrupunda sizin məsələniz həll olunacaq. Akord şirkətlər qrupu. İndi oradan da məşhur birini. Oradan da mənə rəsmi cavablar gəlib. Səbəb? Rəsmi cavablarımız gəlib ki, Akordda bəli. Aprelin 1-də də yığılmışdıq. Buradaydınızmı siz? Aprelin 1-də. Bir yaxın. Aşəllə bunları tərk edir. Nə vaxta qədər tərk eləyək? İstifadə eləyir. Özünüz də qorxmayın. Açıq havada bir belə adamın içində olmaz. Əziz izləyicilər, bu gün bir qrup vətəndaş Akord şirkətlər qrupu tərəfindən aldadıldığını iddia edərək şirkətin baş ofisinin qarşısına toplaşıblar və onlar öz hüquqlarının müdafiə olunması üçün tələb edirlər. Bir nəfər yox, bir nəfər. Bir nəfər yox, bir nəfər. Bizim orada Çimkənd, üçüncü də Almata layihəsi. Almata layihəsindən 2019-cu ilin dekabrında gəlmişəm. 2019-cu ilin dekabrında mənim qalan maaşımı vermirlər. 3 aylıq maaşımı, 3 aylıq maaşımı vermirlər. Təxmin nə qədər məbləğ edir bu sizə? 5000-ə qədər. 5000-ə qədər maaşımı verirlər. Biz də dönə-dönə təşkil edəmişik. Nə danışı bunu qeydiyyətə yazmışıq da, yenə də alınmıyor. Zəhmət olmasa araba var. Ara məsafəsi qoruyur. Ara məsafəsi qoruyur. Ara məsafəsi qoruyur. Aralanın. İndi yığışmağımızın məqsədi odur ki, qalan pulumuzu səksə də olsa və yaxud bir dəfə də olsa versinlər, uzaqlaşanlar bizi o vaxtdan 2019-cu dekabrından işdən çıxardıblar. Çıxardıblar, yaxşı. Məsafə saxlasın. Maaşımızı versinlər, çıxardıblar.
Her dəfə gəlirik burada. Rəhbərlik yox. Heç bir nəfər də yoxdur. Bizə bildirir. Sağ olun. Burada şirkətində mən də soruşmuşam. Deyirlər heç bir nəfər adam yoxdur. 2 nəfər bizik. Baxmaq istəsən məndən gedib baxaq var yoxdur. Mən də onların yerinə sizin suallarınıza cavab verə bilən adam deyiləm. Ona görə də xahiş edirəm buranı tərk eləyin. Yuxarı instansiyalar var. Buyurun müraciətlərinizi. Mən başa düşdüm. Həfsən. Xahiş edirəm onu yığışdır. Ya biz bizə çağırə kim? Bəs nə edirik biz? Müraciət eləyir. İndi yuxarı distansiyalarda sizin araşdırmanız gedir mənə verilən məlumata görə. Özünüzdən də keçən dəfə bura gələnlərdən dedilər ki, biz müraciət eləmişik Respublika prokurorluğunda araşdırmanın nəticəsi gözləyir. Mən nə deyə bilərəm buna? Yəni bu dəqiqə yenə ciddi səriyə, heç kim yox da posta. Bəli, çox üzr istəyirəm. Adı var, amma özü yox. 6 aydır. Sizdən əlavədə məsələn digər adamlar da gəlir. Bizə deyiblər ki, baxılır. Sadəcə olaraq bir cavab verən yox. Müraciət eləyin, çağırsınlar rəhbərə. Mən müraciət eləmişəm. Müraciət eləmişəm. Müraciət eləmişəm də cavab verən yox. Siz kim? Siz gedin işinizlə məşğul olun. Olmaz. Burada çəkiliş buradadır. Mən burada mühafizə edirəm. İcazə yoxdur. Heç kəs yoxdur burada hal-hazırda. Ümumiyyətlə məsələ ilə əlaqədar baxışlar. Biz söz deyə bilmərik. Bir insan varmı? Heç kəs biz bir kəlmə söz deyə bilmərik. İcazə verilmir bizə. İçəridə çəkiliş aparmağa icazə verilmir. Media İldə dalbadal bir qalan olmadı, 10 dəfə gəlmiş. Sizcə siz qəbula gəldiyiniz halda polisin sizi burdan uzaqlaşdırması nədə qədər doğrudur? Yəni, düzgün deyirlər, bəs biz evdə pul gözləyirlər, biz, məsəl üçün, ailə var, uşaq var, bu qədər milləti az qoymaq olmaz ki. Pulumuzu istəyirik, başqa bir şey demirik biz burada. Başqa bir şey demirik, pulumuzu istəyirik. Bax, hər dəfə də bax, bu şərait yaradırlar. Polis idarəsini göndəririk. Səni. Yox, bir nəfər rəhbərinlə bir kəlmə. Keçən dəfə visal idi. Bir nəfər Adlı soyadlı zədə. Yaqubov Rəşid. Səhər açılandan deyib, 4 dəfə deyib atılan bir əsr. Olmaqla, mülkü deyimlə. Bu tərəfə yox, bu tərəfə. Bu tərəfə də bir yandan sizə 4 dəfə dedilər ki, ara məsafəsini saxlayın. Çəkilin də qırağa da. Çəkilin qırağa zəhmət olmasın. Niyə çəkilin? Niyə çəkilin? Niyə çəkilin? Niyə çəkilin? Vəhşi. Hal-hazırda bir nəfər saxlanıldı. Onlar Akor Şirkətlər qrupuna etiraz etməyə gəlmişdilər. Çəkin. Saxlanan hansı polis bölməsinə apardıq? Hətta məlumat verməmişdi. Yox, heç bir məlumat verilmir. Yaxlaşın da məlumat. Bizi təhdid edirlər ki, bir daha yığışsaz bundan da daha da ağır olacaq. Səbəb gəlmiş haqqımızı istəmir. Sizə qarşına başlayır.
Biz devlete, millete bir şey demedik. Sadece olarak işten bir şey emek hakkımızı isteyelim. Bellim gelin zahmet olmasa. Emek hakkımızı isteyelim. Biz sizin hiçbir hakkınızı kesmedik. Yok biz hakkınız kimde kalırsa gelin ondan hakkınızı talep edin. Gelin burada pandemiye kaydalarını pozmayın. Xahiş edeyim. Elbi çek. Gidin bir biliyorsunuz telefon 5 Mart telefonu alıp gelmişsin yürümüşsün üstüme. Ha. Biri de sen aldı. Yoksa ben onun hediye veririm sana. Benim telefonum senin telefonundan bağlı. Zaten ben özümü senden bağlıyam. Gel onda görünür. Medeniyetsiz. Medeniyetsizsen sen. Medeniyetsizsen. Dedi ki uzaklaşın zahmet olmasa. Medeni. Çok medeni sen. Gel görünür. Ben de el ele. Ay meldim, dedi ya sağ olsun, sağ olsun, sağ olsun. Gelin, zahmet olması gelin. Ay kardeş, zahmet olması gelin. Para kadar uzaklaştırırlar sizi. Valla mümkün kadar, hara kadar çekmiş, hara çekmeyene kadar, oraya kadar uzaklaştıracağım. Bundan sonraki adımda ne etmeyi düşünürsünüz? Bundan sonraki adımda ben birbaşa Cənab Prezidente İlham Əliyevə müraciət edəcəm. Xahiş edəcəm, yəni güc strukturları məni qəbul eləsinlər. Mən əl çəkməyəcəm. Vüqar Süleymanov bildirdiyinə görə Göyçaylılara, yəni mən özüm Göyçaylıyam. Göyçaylılara pul verilməyəcək. Niyə səbəb? Səbəbi bilmirəm səbəblərini, bilmirəm. Göyçaylı olduğum üçün mənə pul verilmir. İndi baxaq görək. Verir mi, vermir mi? İndi görərik. Mən bundan sonra tədbirləri görəcəm inşallah. Prezident İlham Əliyevə müraciət edəcəm. Mehriban xanıma və buradan sizin vasitənizlə bütün güc strukturlarına səslənirəm. Yenə də təkrarlayıram ki, bizə kömək olun. Bizə arxa dayaq olun. Biz gəlmişik buradan, bizi deyirlər çıxın gedin. Səbəb biz üsyan eləmirik, biz müxalifət deyirik və digər insanlar deyir. Sadəcə olaraq haqqımız var. Biz çətinlikdə, qarda, qışda, günəşin altında işləmişik, bitdi. Əzizləyicilər, bir daha xatırladıram ki, bir qrup narazı vətəndaş bugün AKOT şirkətlər qrupundan şikayətçidirlər və onların bir neçəsi iddia edir ki, keçmiş baş prokuror Zakir Qaralovun adı ilə təhdid olunduqdan sonra işdən çıxarılıblar və onların işlədiyi müddətdə aldıqları maaşların bir qismi verilməyib. Onlardan biri polis əməkdaşları tərəfindən saxlanıldı. Hansı polis bölməsinə və yaxud da ki, hara aparılması haqqında heç bir məlumatımız yoxdur. Digərləri isə şirkətin səlahiyyətli şəxsləri tərəfindən görüşmədilər və onları qəbul edən olmadı, ərazidən uzaqlaşdırıldılar. Yox, rəhbər heyətindən heç kim yoxdur. Rəhbər heyəti yerində deyil. Qismən də yəni tanıdığım insanlar adamları aylarla şirkətə gəlmirlər. Əgər belədirsə Adlı soyadınız nədir? Ziya Göyçəski. Sürücü, yol ver keçin. Keçinlə məşğul ol. Saxlananlar neçəncə polis bölməsinə getdi? Neçə komandirlər kimdə onu sual verir. Yetinlaşdıq.